Mənə birinə dedim ki, vaxtım yoxdur, dedi ki, 15 min verirəm, dedi, 20 min verirəm, gəl. Mən heç vaxt məclisə gedib nəsə almamışam. Bura qədər razıdır ki, tək ki, məsələn, belə olsun. Bu da deyir, mən oturmuşam, getmişəm bir məsciddə, alim özü danışır. Camaat yığışıb məsciddə, bilirəm, hamı mənə görə gəlib. Məsələn, filan rayona, filan yerə. Millət dolub, məsələn, filan rayonda, filan kənddə. O kəndin mollası da fürsətdən istifadə edir, görür ki, adamlar yığışıb. İndi mənə təqdim eləmək üçün çıxıb minbərə bu. Başladı danışmağa. Danışdı, danışdı, danışdı. Biraz çox danışdı. Mən də oturmuşam, əsəbləşdirdim. Əşi, sən ürəyimdə dedim ki, bilirsən ki, bu camaat mənə görə gəlib. Sən burada uzun uzadı danışıb, özünü niyə göstərsən filan, tez düş, mən çıxım ora. Deyir, bu fikir gəldi beynimə, bu danışdı, düşdü, çıxdım minbərə danışmağa. And olsun Allaha deyib, Bismillahirrahmanirrahim yadımdan çıxdı. İstəyirəm deyəm, Bismillahirrahmanirrahim yadıma düşmür. Xütbədən qabaq deyirlər, əlhəmdülillah və salatu, deyə bilmirəm. Başa düşdüm ki, bu zərbə hardan gəlir ki, Allah deyir ki, sən ona niyə yuxarıdan aşağı baxdın? Sən elmin sənin deyil, mən vermişəm və istənilən anda ala bilərəm. Deyir, elə orada dedim ki, Allah, mənim abrımı aparma burada. Bu cəmaat yığışıb gəlib, mən də biabır olaram. Əstəğfirullah, üzr istəyirəm, tövbə eləyirəm, söz verirəm sənə, minbərdən düşən kimi mollanın əlindən öpəcəm. Deyir, elədim, düzəldi. Düzəldi, dedilər, indi adam oldun, indi danış. Oturub danışdım, deyir, düşdüm də əlindən öpdüm onun, cəmaatın gözünün qabağında ki, mən niyə görə şeytan məni vəsvəsə elədi? Mən dedim ki, sən mənə görə cəmaat gəlib, sən niyə cəmaatın vaxtını tutursan filan. Quran buyurur, kəllə innəl insan ləyyətğa ən rəahu istəğna. Həqiqətən insan tüğyan eləyir, özünü ehtiyacsız gördüyü zaman, özünü başdan ayağa ehtiyac hesab eləyən insan, nə qədər ona nemət verildisə, bilir ki, hər şey Allahındır. Allahındır sözü bunda xuşu yaradır, xaşəən qəlbu. Yəni bunu yerinə oturdur, bunun qəlbində təvazu halı yaradır.